Sponsor: Bilasuvar rayonunda yerleşen Banu Tibb Mərkəzi, 1676 yükdaşıma şirkəti, Təşkilat Dəstək, Bakımol Ticaret Əyləncə Mərkəzi və Ulduz 8555 Ailə Taksi təqdim edir. Axşamınız xeyir olsun. Lider TV-nin elə Ay Evyəs verilişinin dəyərli izləyiciləri, hər birinizi xoş gördük. Bugün də Ay Evyəsi deyərək saat 9 tamam olan kimi evlərinizin qonağıyıq. İstərdim elə başlayar başlamaz öz təşəkkürlərimi bildirim. Geyimimə görə mən Glamour Boutique-ə təşəkkürümü bildirirəm. Onun nəzərinizə çatdırım ki, əynimdə gördüyünüz libasları elə Glamour-un Instagram hesabında girib yarışmalarda iştirak edib əldə edə bilərsiniz. Qalib olanları elə əynimdə gördüyünüz libas hədiyyə olunacaq. Daha sonra isə keçid alıram. Verilişimizin ərsəyə gəlməsində bizə kömək olan, dəstək olan sponsorlarımıza. İlk təşəkkürüm Bilasuvar rayonunda yerləşən Banu Tibb Mərkəzinədir. Siz Banu Tibb Mərkəzində bütün prosedurlardan, xidmətlərdən yararlana bilərsiniz. Ən münasib qiymətə onu da nəzərinizə çatdırın ki, Ay Evyəsi adı ilə gedənlərə endirim olunacaq. İnanmırsınızsa elə bu dəqiqə zəng edin və məlumat alın. Sizi Bilasuvar rayonunda yerləşən Banu Tibb Mərkəzi ilə tanış edirik. Burada həkim terapevt Xoşbəxt Ağayevanın rəhbərliyi altında exokardioqrafiya ürək müayinəsi, Cənub bölgəsində ilk dəfə Almaniyadan gətirilmiş Medozon komfort aparatı ilə ozon terapiyası, kardioloji, terapevtik, pediatrik və analoqu olmayan 4D formatında uzi xidmətləri həyata keçirilir. Banu Tibb Mərkəzi peşəkar və ixtisaslı həkimləri ilə sizin ixtiyarınızdadır. Ünvan: Biləsuvar rayonu, Heydər Əliyev prospekti 15B. Telefon 070-215-01-15. Verilişimizin sponsorlar siyahısına qoşulan yeni bir dostumuz var ki, 1676 yük daşıma xidmətidir. Öz təşəkkürümüzü bildiririk 1676-ya. Bütün mobil operatorlardan siz zəng vurub sifariş verə bilərsiniz. Azərbaycanın bütün bölgələrinə sifariş qəbul olunur. Onu bildirim ki, 1676 yük daşıma xidmətində evlərin, ofislərin, bağ evlərinin köçürülməsi xidməti, usta xidməti, təmizlik xidməti və bir neçə başqa xidmətlər həyata keçirilir. Eləcə də bağban xidməti mövcuddur 1676 yük daşıma xidmətində. Bir reklam rolikimiz var. Yükünüz var? O zaman doğru ünvandasız. Yüklərinizi bizə əmanət edin. 1676 yük daşıma şirkəti istənilən növ yüklərinizi ünvana peşəkar işçi komandamız tərəfindən tam təhlükəsiz və sığortalı şəkildə çatdırılmasını təmin edir. 1676 yük daşıma şirkəti sizə minimum qiymət, yüksək keyfiyyət və 24 saat xidmət təklif edir. 1676 yüklərinizi bizə əmanət edin. Növbəti təşəkkürümsə verilişimizin təşkilatı dəstəyi olan Bakımol Ticarət Əyləncə Mərkəzinədir. Gördüyünüz kimi tapdıq, bugün də yanımda yoxdur. Onu nəzərinizə çatdırım ki, martın 2-sində Bakımol Ticarət Əyləncə Mərkəzində Cahan qrupunun mini konserti həyata keçiriləcək. Təbii ki, tapdıq da yanımda olacaq, aparıcılar biz ikimiz olacaq və əlavə olaraq bir neçə musiqiçilərimiz olacaq, DJ-miz olacaq. Hər birinizi burada görmək istəyirik. Giriş sərbəstdir. Bakımol Ticarət Mərkəzi haqqında bir rolikimiz var. Gəlin birlikdə izləyək. Bəli, təşəkkürlərimiz bitdi. Onu nəzərinizə çatdırım ki, tapdıq sevənlər. Bir neçə verilişdən sonra tapdıq, yəqin ki, bizdən olacaq. Bugün isə yenə də tapdıqsızam. Və sonda gəlib çatırıq əsas verilişimizin əsas məqamlarından birinə. Ay Evyəsinin bugünkü qonağı görəsən kimdir? Ay Evyəsinin bugünkü qonağı bizim iş tapdıq verilişimizin də qonağı olmuş Səmimi Emil Bədəlovdur. Necəsiniz? Təşəkkür edirəm, xoş gününüz olsun, çox sağ olun. Niyə belə gecikdi? Üzürlü sayınlar. Mən dünən də sizin prodüserlə danışanda dedim ki, mən uzaqda olacağam. İmkan varsa elə oralardan başlayaq. Çünki mən oradan təzən qayıtmayım. Təhər təzən həmət bura. Ay Evyəsində birinci dəfədir? Birinci dəfə deyil. Deyil? Yox, yox. Əvvəl olmuşam, bəli, sizdən öncə
olmuşam. O da bir neçə il öncə bundan qabaq olub Qəbələyə getmişdik. Onlar da məni tanımamışdılar, sağ olsun. Tanımamışdılar. Mən ümid edirəm ki, tanıyacaqlar. Bu haqda yolda danışarıq. Tanıyanlar, tanımazlar. Verilişin də olmuşuz qonağı da bilirsiniz ki, bir adət ənənəsi var. Hər hansısa bir belə deyim də bölgəmizə getməliyik. Bu gün isə çəkilişimiz Bakıda olacaq. Sizcə hara gedək? Bakı kəndlərində. Nə bilim vallahi har ürəyi istəsə. Şuvalana, Mərdəkana, Buzovnuya. Şuvalanda olmuşuq. Zirədə olmuşuq, Türkəndə olmuşuq, Buzovna da olmamışıq. Bəlkə elə Buzovnaya gedək. Ona görə biz onuya. Çayımızı içək bir stəkan, sonra yolçu yolda deyib davam edərik. Artıq yol almışıq, gedirik üzü Buzovna tərəfə. Hər zamanki kimi isə istər Bakıda, istər şəhərdən kənarda biz yolculuğumuzu ailə taksi Ulduz 8555 ilə edirik. Sizə də ailə taksini tövsiyə edirik. Alırdı. Sonra gedirsiniz inşallah. Ha, inşallah İstanbul'a. Səbəb nədir İstanbul'a gedir? Səbəb heç. Dostlarımız var. Orada ad günləridir. O gedib onları təbrik eləmək inşallah. Üç günlük gedirəm belə bir vaxt. İnşallah salamat gedin, gəlin. Burada işlər necə gedir? Çox şükür. Yaxşıdır. Yaxşıdır təbii ki. Bayaqlarım bildirdiniz ki, Qəbələyə getmişdiniz də Ayeviyyəsi ilə ilk çəkilişiniz. Orada tanımamışdılar sizi. Bəndam kəndində, hə, tanımamışdılar. O da təbii ki, bu Michael Jackson deyiləm ki, hansın, o da mənim üçün yəni, belə bir şey deyil, yaxşı qəbul edirəm. Kompleksiniz düşmədiniz də yəni? Qətiyyən, yox, yox. Çünki elə şeyə görə necə kompleksə düşmək, tanımayıb da insandır da. Özləm, Van Damme kəndinə gedmişdik, belə yəni, belə yəni, televizora az baxan insanlar idi, gördüm, yəni işgüzar, kənd yeri idi, işgüzar belə təsərrüfatla, ferma ilə məşğul olan insanlar idilər. Baxırsan ki, yəni, efirlərə az baxırlar belə elə. Hə, birinci sualımın cavabını aldım, Elnur. İkinci sualımı istəyirəm, verim. Bəs, Elnur bizim operatorumuzdur. Biz ancaq belə söhbət edirik də bir-birimizlə yol boyu. İkinci sualımsa odur ki, bəs indi gedirik. Sizcə sizi hansı xüsusiyyətinizlə, özəlliyinizlə, musiqinizlə tanıya bilərlər? Valla. Mən bunu desəm biləcəklər ki, qonağım ümumiyyədə. Nə bilim, hansı kəndə gedirik? Buzovnaya gedirik. Buzovnaya gedirsinizsə, orada məsəl üçün mahnılarımı deyə bilərsiniz. Və mən, üzr istəyirəm, qaynatam da Buzovnalıdır, xalq artisti. Firuz Əliyevin kürəkənidir, söz mənə gəl bilərlər. Bu da çox gözəl cavab idi. Yeniliklər nə var? Yeniliklər inşallah son zamanlar yeni duetim çıxdı Röya xanımdan, Kölgə mahnısı çox sevildi. Ondan əlavə yeni bir mahnım da işıq üzü görüb, 2-3 gün bundan öncə Harda Sanatlı mahnıdır. Musiqisi bizim hamımızın çox sevdiyi bizim Parniz Bakuka və İşıq Cabir İmanova aiddir. Sözləri isə Zara xanıma aiddir. Və bu 8 martda inşallah, üzümüzə gələn 8 martda, yəni bir 10-15 gündən sonra yeni bir ifam işıq üzü görəcək. Adı Çarxı Fələk adlanır. Bayaqda nəsə ifa edirsiniz, üzümüzə edirsiniz, o elə çarxı... Yox, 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 yo, köylə mahnıdır. Çarxı Fələk adlanır, bu mahnı aranjman olub Türkiyədə. Və İstanbul Strings var, Türkiyənin öndə olan skripka orkestri var, onlar ifa ediblər. Çox yüksək səviyyədə olan bir aranjman var, musiqisi Hacı Nazım'a aiddir. Sözləri Ülviyə Alovlu'ya aiddir. Aranjman da Caner Tepecik'ə aiddir, həmən o Türk dediyim insana aiddir. O 8 martda belə deyək, hədiyə olaraq inşallah işimizi görəcək.
sənət dostlarınız maşab ifa elədilər. Sizdə necə olmadı? Planda var? Yox. Yox, yoxdur. Çünki hələ ki, çünki mahnılarım var ki, onlar hamısı aranjmandadılar. Onların üstündə işləyirəm, bəli. Maşab, amma maşabda mənim mahnımı ifa eləyiblər. Aysun, Rəqsara xanımın qızı Aysun Bakı gecələri mahnımı ifa eləyib. Belə, yəni maşab yaxşı bir proyektdir, layihədir, amma yaxşı eləsən. Bəs icazə verirsiniz, ümumiyyətlə, Aysun artıq istifadə eləyib, sizdən icazə almışdıq, səhələ belə istifadə edir? O icazə aldım, yəni ki, mahnımı tam şəkildə oxumuyub, orada yəni sırf nəqarətini oxuyub, altından da yazıblar, Emil Bədalıb, o dedi, bilməm, maşabın qanunu elədi, yoxsa nədir? İcazə verir, yəni ki, mahnıdır da, yaşayır da, burada nə var benim oxusun? Əsas odur ki, bəyəndiniz ifasını. Hə, uğurlar, yəni, bildiyimə görə yəni, çox böyük baxışı var. Aha, bəndirsiniz, baxışı çoxdur. Bəs konsert nə vaxtsa gözlənirmi ərəfələrdə? İnşallah da, o konsert işi biraz ağır işdir. İniş ilin yayı biz eləyəcəkdir, sonra elə bir vəziyyətə gəldi, o devalvasiyada oldu, filan belə oldu. Qaldıq ortalıqda. İndi hələ ki, yox, belə görək də, inşallah qismət. Emil bəy səmimi cavablandırır suallarımı, xoşuma gəldi. Devalvasiya, bəli. Başqa müğayənə olsaydı, bəlkə də başqa mənə burada bəhanələr gətirəcəkdi. Yox, bu konsertə güclü maddiyyat lazımdır. Bəli, təbii ki. Mən də istəmirəm, yəni konsert eləsəm, ilk konsertim zəif olsun. İstəyərəm ki, tərtibatı, PR-ı konsertin və ümumiyyətlə, konsertdə o canlı ki, ifalar ki, olacaq, orada böyük bir ansambl və orkestr otursun ki, olan hamısını təbii ki, maddiyyatla çatdırmaq lazımdır. O da hələn bugünkü gündə mən onu tək başına eləyə bilmərəm. Çünki başqa ailə işləri var filan belə elə. İndi qismət, yaxşı dostlarım var təbii ki. Mənə dayaq olan dostlarım var təbii ki. O da inşallah onlar Hasan deyərlərsə, kömək edərlərsə mən də onu da eləyərəm. Kaprizləriniz haradadır? Bütün verilişlərə, çağrılan verilişlərə gedirsiniz, yoxsa yox? Yox, getmirəm. O da kaprizə görə deyil. Yəni, çünki verişlər var ki, gedirəm 15 ildə eyni suallar verirlər mənə, yəni ona görə də getmirəm. Sənətimdən başqa hər şeydən sual verirlər, o da mənim xoşuma gəlmir. Bəs mənə bir dənə sual maraqlıdır, niyə qalmaqal eləmirsiniz? O mənlik deyil, qalmaqal. Eləyində bir dəfə maraqlı olsun. Yox, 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 qalmamaqazin verişləri həmişəm mənə sual veriblər, filan kəs sənin haqqında belə deyib, belə deyib. Demişəm, yaxşı eləyib. O adamı mən gecə ilə özüm görmüşəm qıraqda, deyibsə cavabını alıb, o da çoxsu da deyir ki, deməmişəm. Toylara gedirsiniz də? Bəs toy olmasa yaxsı, evdə beş baş ailəyə baxıram ki, olardı, olardı. Neçəyə gedirsiniz toylara? Efirdə deməyim onu. Siz niyə hamı deyirsiniz, niyə demirsiniz? Yox, yox, orada nə var ki, bu? Deyin də, bəlkə elə bilir, baha qiymətə gedirsiniz, çağıra bilmirsiniz, qorxur, risk eləmir. Mən, belə deyim də, insan var ki, zəng vururlar mənə, görüşürəm, görürəm ki, bu insan imkanı elə də yoxdur. Təbii ki, ona başqa qiymətə gedirəm. Münasib qiymətə gedirəm. Adam da var, bilirəm ki, toyunu elə bir yerdə eləyir ki, 250 manata stol danışıb. Ona da mən öz qiymətimi deyirəm. Çünki onların qiyməti bahadır, yəni 250 manata stola çağır. Yəni, mənim sırf dediyim qiymət var, bir qiymət dediyim qiymət var. Amma adam var ki, ona düşürəm, adam var ki, ona düşmürəm. Bu da söhbət. Yəni, belə də olmalıdır, təbii ki. Artıq çatırıq, bura haradır? Heydər Əliyev prospekti, aeroport yolu kimi tanınır, hə, artıq aeroport yolundayıq, gedirik. Emir bəy, hədiyələri sevirsiniz? Təbii ki, çox sevirəm. Ətirləri laf çox sevirsiniz, yəqin ki. Ətir xəstəliyimdir. Ətir, incəsənət adamlarının ən çox sevdiyi hədiyədir. Elə SL Butik də sizə ətir göndərib, mən bildiyim qədər Molekul 9-u sevirsiniz. Dəhşət. Qablaşdırılması da çox gözəldir. Buyurun. Bu sizin hədiyə. Onlar da bir dəfə istifadə edeyim. 10 dəfə də istifadə edə bilər. Çünki Molekul 9-u açığı görməmişdim, heç qoxusunu da bilmirdim. Təşəkkür edirik SL Butikə. Əli bəyə təşəkkürümü bildirirəm ki, bu hədiyədən sizə də göndərib, elə bizə də göndərib. Kafe Park Restoranlar Şəbəkəsi təqdim edir. Milli və Avropa mətbəxi, fast foodları ilə zəngin olan restoranlarımızda ailəvi və ümumi zal, banket zalları, VIP kabinetlər sizə xoş istirahətlər bəxş edəcək. Qaynar xətt 055-659-36-36 Kafe Park, xidmət bizim işimizdir. Thank you.
Bəli, gəldik, çatdıq buzovnaya. Emil deyir ki, buzovnada məni çox tanıyırlar. Qaynatası da burdan olduğuna görə. Görək də indi. Tanıyırlarsa, qonaqpərvərdilərsə, yəqin ki, Emilli, Emilsiz bizi qəbul edəcəklər. Nur, burada deyəsən, evlər azdır. Neyini, hardan başlayaq, hansı qapıdan başlayaq? Gəl elə istəyirsən, o qapıdan başlayaq. Böyük qapıdan görək, bizi qəbul edən var ya yox. Tapdıq, yenə yoxsan, qalmışam. Buzovnanın çöllərində. Ay, Evyəsi! Səsim elə bir biraz gür çıxdı. Qonşudur. Qonşu. Aycan. Salam. Hər vaxtınız xeyir. Necəsiz? Lider TV Ayeviyyəsi verilişi. Qonaq qəbul edirsiniz. Çox, sənə qurban. Aldatdım sizi. Necəsiz? Yaxşıyıq. Adınız necə oldu? Nənə xanım. Nənə xanım xanım. Evdə kimsə var? Anamdır evdə. Hə, başqa heç kim yoxdur. Yox, başqa heç kim yoxdur. Biz sizə ay evyəsi deməyə gəlmişik. Evdə çox adam olsaydı, çox sağ olun yenə də, təşəkkür edirik. Görək, bizi kim qəbul edir? Salam! Necəsiz? Ay, dayı. Lider TV ay evyəsi verilişi. Gəlmişik buzovnaya qonaq. Əcə vermişsiniz. Bizi qonaq qəbul edirsiniz? Öldə içici yoxdur. Burada var adam. Burada nəsə asıblar qalıb. Ay evyəsi! Hər vaxtımız xeyir. Lider TV Ayeviyyəsi verilişi. Qonaq qəbul edirsiniz? Həli. Kim var evdə? Bu. Oy, mama. Baxma, heç nə. Ay, çubuş. İstəmə məni. Ay, dayı, adınız nədir? Adım Salamdır. Salam, dayı. Kim var evdə? Özüm mən, baba, tək. Təksiz? Gəldik, çatdıq buzovnaya. Buzovnada gözəl bir ailə bizi qəbul elədi, amma istəyirəm ki, qonağımızı tanısınlar. Bir bəydir qonağımız, musiqiçidir, müğənnidir. Çox gözəl. Bakılı deyil, amma qaynatası buzovnadandır. Aa, o da incəsənət adamıdır. Hə, incəsənət adamıdır. Bəli, deyən görə tanınmış olan, Tarçalan Firuz ola bilər, Çalan Arif ola bilər, Şəfqə İvazovun yoldaşı. Amma ki, Firuzu çox yaxın bilirəm. Firuz, Tarçalan Firuz. Gəncdir, qaynatası buzovnalıdır. Gənc müğənnidir, bəydir. Sizcə kim ola bilər? İncəsənət adamı, Firuzdur Tarçalan. İncəsənət adamı, evet, Hacı Arifdir. Yoldaşı Şəfqə Eyvazova. Onlar... Tarçalan. Tarçalan kimi dedi? Firuz. Firuz. Onun yaşı məndən biraz böyükdür o. Onların ailəsində, onlara yaxın kim var? Gənclərdən kimlər tanıyırsınız? Bəydir. Müğənnidir, oxuyur.
efirlərdə. Aha, mən tanımadım. Yadıma düşmədi. Bəlkə Elnur, sən bir dənə ipucu verəsən. İpucu, ipucu. Bakı gecələri var mahnısı. İpucu, qardaş. Yanda qalsın. Fami, soyadın. Sən, siz gəlin bura, zəhmət olmasa. Ələkbər. Gəncdir. Bakı gecələri mahnısı var. Elçin Cəfərov. Yox. Başqa? Başqa. Tanış gəlir mənə, amma... Qaynatası da tarçalandı. Buzovnadan da özbə. Qaynatasını tanıya bildim, amma özü Zamiq deyil. Yox, Zamiq deyil. Kim, kim ola bilər? Qaynatası tarçalandı. Aha. Burada Firuz olacaq. Qaynata Firuz olacaq. Qaynata amma, Firuz. Amma kürəkən adı səhv verilməmcə Emin familiyası yadımdan çıxıb. Emil. Emir, bəli. Bəli. Emil kim? Kim o? Bədəlov. Bədəlov. Bəli, bəli. Emil Bədəlovdur bugün evinizin qonağı. Özü istədi ki, Buzovnaya gələk. Dedi, qaynatan Buzovnalıdır. Mən də istəyirəm Buzovnaya gedim. Gəldik bura qonaq olduq. Həqiqətən təsadüfən qapı döküldü. Heç buna hazırlıq yoxdur. Təsadüfən həqiqətən qapı. Bizim verilişimizin özəlliyi, gözəlliyi də odur ki, anidən gəlib belə evyələrini yaxalayırıq da, hazırlıq. Xahiş edirəm, bu dəfə də tez-tez gəlin. Qapını tanıdınız daha da. İnşallah. Elnur, sən istəyən get qonağımızı gətir, biz ona kimi hazırlaşaq. Əziz tamaşaçılar, gəldik, çatdıq qapımıza. Gedək Ayyevi sözünü deyək, görək kim qarşıdır bizi. Salam, əleyküm. Hoş gəlmişsiniz. Hoş gününüz olsun. Allah var eləsin sizi. Hoş gəlmişsiniz. Hoş gəlmişsiniz. Ağsaqqalımız kəndin elə ağsaqqallarından. Çatdırlardı görəksiniz. Allah sizi var eləsin. Allah kimi bizə. Bilək ki, qoğumuz ağrıbı, dəli qoğumu. Allah yaxşı. Firuz müəllim nə olsun? Ne danışlar, əla. Görürsünüz, qismələ gəlib çıxmışıq qohumlarımızın. Firuz bilə duyandı, olay bir düzə. Allah sizi var eləsin. Allah kimi bizə olsun. Buyur, buyur. Ay evyəsi, evdəsiniz? Hə? Ay maşallah. Heyf deyil kənd həyatı. Valla. Kənddamısınız, elə şey olunlar. Buraya nə? Nə qəşən kənd? Bəh, bəh, bəh. Baxın, həyat bu deyə. Valla, hə? Heyf de öyle, yoksa girmiş ilk kvartiraya, dört divar arası. Ay salam meleğim. Ay salam meleğim. Allah var edesin sizi. Çok sağ olun. Sad oldum, sad oldum. Ben de sad oldum ha. Allah sizi var edesin. Siz test test gelin. Birinci defa söz yok ama bundan sonra test test. Baş üstte, baş üstte. Siz buyurun içeri, ben geldim. Evize hemşe, kapımıza, hayır işe gele hemşe. Allah var edesin. Salam əleyküm. Mən sizin yerinizə aparıcılıq edirəm burada. Nə gözəl, verin. Hə, bunda. Hayınız artıq olsun. Çox sağ olun. Gəlin. Görürsünüz, gəldi bizə. Sizə. Salam anam. Xoş gününüz olsun. Qapımız həmişə xeyir işə gələk inşallah. Kişi bala hara qaçdın? Gəsən öpüm də. Valla qoymadılar, inanırsınız qoymadı. Dedim bu kənddə tanıyırlar hardasa mənim indi Firuz müəllimə görə. Dedim bir kiməsə xəbər verək. Dedilər, yox, ondan maraqı olmaz. Dedim, hə, yaxşı. Hə, onda bizim verilişimiz maraqsızdır. Görürsünüz, gözləri nə gözəldir. Gəlin. Ağlamın da gözləri bu rəngdə deyək. Gedin, nəyə qızlarla oynamağa aparsın səni? Allah bəxtin versin. Yox, utancam. Çox sağ olun, gəlin. Gəlin, əyləşin. Çin. Gəldik, çıxdıq Buzovnaya Emil bəyin istəyi ilə. Bir-bir qapıları döydük. Adınız necə oldu? Adım Salamdır. Salam bəy, yi salamladıq. Sağ olsun, bizi qəbul elədi evinə. Amma bildirdi ki, qonşuluqda qardaşı qalır, onların ailələri dedi, genişdir, istəyirsiniz, gedin ora, mən də gəlirəm ora. Qonşuları da yığdıq hamımız, birlikdə gəldik bura. Salam bəy, ilk öncə sizə təşəkkürümü bildirəm ki, bizi qəbul elədiniz.
Çox sağ olun. Gözümüz üstə yerimiz var. Siz əslən Buzovnalısınız? Hə, ətli, bəli. İndi isə keçid alıram evin başçısı, Salam bəyin qardaşı. Adınız necə oldu? Pərviz bəy. Hə, Pərviz bəy də həyətdə üzüm ağaclarını desən təmizləyir. Bildim. Vaxt nəvəviz kim oxşayır gözlərinin rəngi. Bildim. Atası. Bəli. Pərviz bəy bizi qəbul elədi. Çox sağ olsun. Gözləyirdiniz bizi. Sizi həmişə gözləyirdik. Amma bu təsadüfən oldu. Xəbərimiz olmadan gəldiniz. Verilişimizi izləyirsiniz. İzləyirik, izləyirik. Bəs qardaşınız bizi yönləndirdi də. Bir anidən gəlsəydik, yəni onda da qəbul eləyəcəydik. Həmişə bundan sonra da qəbul eləyəcək sizi. Amma bu getməklə getmiyor. Çox sağ olun. Bu dəfə obri oğlum gələ gedərik. Hə qardaşım, yan var, obri həyət, obriya. Çox baxıram, bir də obrisiniz var, hə? Lailə xanıma verir, hə. Bəli, bu gözlənilmədən oldu. Böyük də hamımız sevindi sizin gəlməyi bizə. Çox sağ olun. Bu qonşu Ələkbər oldu da. Bəli. Ələkbər, hə, bugünlərim evdədir. Ələkbərin mamasıdır. Ələkbərin maması. Ələkbərin bacısı da orada dayanıb. Bir getdim, birinci Ələkbər zibil atırdı. Dedi ki, gəlin gedək bizə. Qoy düzünü deyim. Getdi, bacısı dedi ki, evləri təmizləyirəm də. Gələn səfər gəlin də. Amma sağ olsunlar ki, gəldilər qonşuya qonaq. Ələkbər, gələn səfər gələcəm sizə. Mütləq. Qəbul. Onda xahiş edirəm, ev təmizliyi salmayın həmən günə. Gələk qonaq olaq. İnşallah. İnşallah. Gedim xanımın yanına. Pərviz bəyin həyat yoldaşı. Narahatçılıq vermədik ki, sizə. Yox, yox, heç qətiyyən. Valla, ancaq mən heç inanmazdım ki, təsadüfü belə, həmişə baxanda elə bildim ki, qabaqcadan hazırlıq görürlər. Heç bilməzdim ki, belə təsadüfü gəlib çıxarsınız. Yayda gələcəm sizə, Emil bəyi də götürəcəm. Biz istəyir, gələ bilərsiniz. Xəbər eləyəcəm. Elə bu ocaq özü də şair ocağı olur. Bəlkə də tanıyırsınız, bax, Elnarə Buzovnalı. Hə, qəzəl yazıb, bacımdır. Bax, bunu da çəkə bilərsiniz, şəkilini. Rəhmətə gedir. Mən özüm də musiqi məktəbini qutarmışam. Arif Əsədullayevin sinifində oxumuşam əvvəlcə, kamança dərsində. Sonra da belə pərvanə qızlar, belə bir ansamblu vardı, orada da çalmışam. Sonra, hə, indi yox, çoxdan da görünə çeylərdir. Sizdə bir incəsənə adamsız demək olar. Yox. Pərviz mənim qoymayıb. Hə, yox, ondan qabaq atmışdım. Hə, sonra... Avrumeyn adamdır, Pərviz. Hə, yox, sonra... Təksir üçün 15 iş əlin içində işləmişəm. 94-də qədər. Nə səbəb mənim? Pərviz mənim deyir ki, mən Savrımenin adamam. Yoxsa sizi, belə deyim də, tanış olanda işləsəydi, icazə verəcəkdiniz işləsin. Əlbəttə ki. Başqaları işləyir, o da işləyə bilərdi. Ələkbər bəyin maması da buradadır. Sizin adınız necə oldu? Raziyyə xanım. Raziyyə xanım, haradaydınız? Bayaq gəlmişdim, yox ucuz. Mən işdə idim. Tez qaçdım. Uşaqlar mənə zəng elən kimi alı işdən, müdürdən caz aldım, qaça-qaça gəldim ki, evimə ayəviyyəsi gəlib. Gəldim, gördüm, heç kim yoxdur. Bəs mən sizə gəlsəydim, özünüz şəxsən qəbul eləyəcəkdiniz, siz uşaqlarsınız. Gözüm üstə yeriniz var, ha vaxt istəyirsiniz gəlin, ha vaxt istəyirsiniz gəlin. Emil bəyə istəyəm yaxınlaşım. Emil bəy, ailə haqqında təəssüratlarınız necədir, nə demək istəyirsiniz? Uy, bağışlayın. Çox gözəl, şükürlə, mən ümumiyyətlə bu kəndi çox istəyirəm. Ona görə ki, yox ki, mən bu kəndlə qohumçuluğum var. Çünki bu kənd qonaqpərvərə kənddir, bu kənd bir-birinə dayaq olan kənddir. Bu kənddə hamı bir-birini tanıyır, hamı bir-birinin xeyrinə, şərinə yarayır. Ona görə də siz bəyək mənə deyəndə ki, hansı Bakı kəndinə gedək, dedim ki, gedək Buzovnaya. Buzovnaya, bəli. Bəli, hisslərimiz bizi yanıltmadı. Düz bir neçə qapını döydüm. Yəqin ki, hamı işlədi, çox adam işlədi. Kimsə işi var, indi ola bilər, qadındır, xanım da açır qapını, yoldaşı yoxdur. Ondan icazəsiz eləyə bilməz. Təbii ki, onu başa düşmək olar. Şükürlər olsun, qismət bu evə idi. Biz də gəldik, sizlə yaxından tanış olduq. İnşallah həmişə ev bizə xoş günlərə, xeyir işlərə gələk Allahın köməkli ilə. Buradan bir də toy oldu. Desələr, gəl, pulsuz oxu, gəl, oxu. Canla başla, ona deməkdir. Valla, mən bu kənddə o qədər pulsuz toylarda oxumuşam, çünki bu kənd mənim yüzümə həmişə yaxşı baxıb, ona görə. Bəli. Bəs Emil bəyə kimisə sualı var? Sualınız varsa verin. Ələkbər, sual verirsin, sən gəncsin, sənə sualların olmamış olmaz. Mənim sualım var. Hə, buyurun. Bu getməklə getmiyorsunuz. Hə, bu getməklə getmiyorsunuz. Bu dəfə gələndə, obri gəldim gələ qədər, obri yan-bayandır qapı, yan-bayandır. Bizə də ha, sən yaxdı, qapımız açıldı. Başı sağlasın, başı sağlasın. Mahmud mamış, bura, bizə yoxdur. 6-cı yox, qadraya sağlam, çox gözəl var. Mən hazırda işləyirəm, bir şey istəyirəm, səhərdə oluram. Axşam 7 üçün gəlirəm.
Şirketle işləyirəm, bir sürücüyəm orada. Amma bu yıl çox gözəl ki, evdə oldum, qarşıladım sizi. İndi mənim bir dənə sualım var. Hə, buyurun. Mən qəbul eləyirdim sizi, ancaq evdə adam yoxdur. Ona görə mən dedim ki, gedək qardaşım deyil. Düz yoldan bizi o qədər xoş gülər üzlə qarşıladı ki, adamın ürəyi açıldı, valla. Allah var yaşasın. Mən təzə variant tapmışam. Qapını döyən kimi deyirəm ki, qonşudur ki, qapını qəlb açsınlar. Yoxsa açmır heç kim qapını. Allatdım dayını da. Başqa yerdə, ha. Dayı açır qapını. Bizim kənddə elə deyil, bizim kənd qonaqpərvər. Sizin kənd Savrumendi kənddir yəni. Buzovnalı incəsənət xadimi deyən kimi birinci müəllim sağ olsun. Elə sizin qaynatanızın adını sadaladı. Sonuçta ki, Emil müəllim qaynatasına görə tanınmır, özünə görə tanınmır. Bəli. Deyirəm, bəlkə bir dənə çay içirik, musiqi, mahnızı müzmə eləyəsiniz. Mən, başlıq. Oğlu gəldiniz, obrə oğlu. Allah saxlasın. Düşər gözə xana göz, şirin canın ana göz. Qara gözə can qurban, mənim olan ana göz. Ay ana göz, ay ana göz, mənim olan ana göz. Ay ana göz, ay ana göz, şirin canım ana göz. Alqışlar, çox sağ olun. Gözəl ifaya görə təşəkkürümüzü bildiririk. Salam, çox sağ olun. Xanım kim oldu, gəlininiz? Böyük gəlinimizdir. Adınız necə oldu? Məhbubə. Məhbubə xanım, gəl sizi maç eləyim. Xoş gördük. Uzaqdaydınız, niyə belə gec gəldiniz canım? Uşaq yatmışdı, o bizdəydi ona görə. Təşəkkürümüzü bildiririk. Bu günlərim Ayeviyyəsi olaraq Buzovnada qonaq olduq. Buzovnaya Ayeviyyəsi dedik. Verilişimiz artıq sona gəlib çatırıq. Bizim də təşəkkürlərimiz var. Verilişimizin sponsorlarından biri olan Biləsuvarda yerləşən Banu Tibb Mərkəzinə təşəkkürümüzü bildiririk. Banu Tibb Mərkəzində siz gedib bütün xidmətlərdən yararlana bilərsiniz. Ayeviyyəsi adı ilə gedənlərə isə xüsusi endirimlər olunacaq. Check-up müayinələrdən gedib keçə bilərsiniz. Bu xidmətlərdən yararlanın ki, özünüzdə öncədən görülən qüsurları tez bir zamanda aradan qaldırasınız. Bir reklam rolikimiz var, gəlin birlikdə izləyək. Sizi Biləsuvar rayonunda yerləşən Banu Tibb Mərkəzi ilə tanış edirik. Burada həkim-terapevt Xoşbəxt Ağayevanın rəhbərliyi altında exokardioqrafiya ürək müayinəsi, Cənub bölgəsində ilk dəfə Almaniyadan gətirilmiş Medazon Comfort aparatı ilə ozon terapiyası, kardioloji, terapevtik, pediatrik və analoqı olmayan 4D formatında UZI xidmətləri həyata keçirilir. Banu Tibb Mərkəzi peşəkar və ixtisaslı həkimləri ilə sizin ixtiyarınızdadır. Ünvan, Biləsuvar rayonu, Heydər Əliyev prospekti 15B. Telefon 070-215-0115. Növbəti təşəkkürümüz isə verilişimizə yenicə qoşulan 1676 yük taksisinədir. Siz evlərin, ofislərin, eləcə də bağ evlərinin yük daşınmalarını 1676-ya etibar edə bilərsiniz. Çünki onlar sizin mebillərinizi, sizə aid əşyaları qoruyaraq bir məkandan digər məkana gedib sağlamat şəkildə çatdırır və yenə də qeyd edirəm ki, Ayeviyyəsi adı ilə zəng vurub sifariş edənlərə endirim olunacaq və Azərbaycanın bütün bölgələrinə sifariş qəbul olunur. Yükünüz var, o zaman doğru ünvandasız. Yüklərinizi bizə əmanət edin. 1676 yükdaşıma şirkəti istənilən növ yüklərinizi ünvana peşəkar işçi komandamız tərəfindən tam təhlükəsiz və sığortalı şəkildə çatdırılmasını təmin edir. 1676 yükdaşıma şirkəti sizə minimum qiymət, yüksək keyfiyyət və 24 saat xidmət təklif edir. 1676 yüklərinizi bizə əmanət edin. Bəli, beləcə Ayeviyyəsinin Buzovna buraxılışının sonuna gəlib çatırıq. Gələn həftə hansı bölgəmizdə, hansı rayonumuzda, hansı kəndimizdə sizə Ayeviyyəsi deyəcək, onu bizi izləsəniz biləcəksiniz. Hələlik isə hələlik. Sponsor: Biləsuvar rayonunda yerləşən Banu Tibb Mərkəzi, 1676 yükdaşıma şirkəti, Təşkilat Dəstək, Bakımol Ticarət Əyləncə Mərkəzi və Ulduz 8555 Ailə Taksi təqdim edir.